müxalifətin zirvə toplantısı baş tutdu, amma bu toplantıda, belə deyək, müxalifətin əsas qüvvələrində sayılan AXCP, Müsavat, Birlik Şurayı, eyni zamanda Real Partiyası, yəni kifayət qədər populyar olan müxalif partiyalarda onlar iştirak etmədi. Bu sizin işinizə nə dərəcədə mənfi təsir göstərə bilər və ya öncədən elə planlaşdırmışsınız ki, onlar toplantıya katılmayacaq? Çağrıç bəy, birincisi, mən hesab etmirəm ki, müxalifətin əsas simaları o deyiminə, müxalifətin əsas simaları anlayışı yoxdur. Yəni, müxalifətçi də bir marka deyil ki, kimdəsə bahalı marka olsun, kimdəsə ucuzlu marka olsun. Sadəcə xalq şübhəsi, müsavat, real partiyalarına təşkilatçı tərəfindən, yəni İskəndər Əhmədov tərəfindən dəvət göndərilmişdi, Həmin o partiyalarda müstəqil qurumdur. Qatılma onların şəxsi partiya daxili məsələlərdir. Onlar özü yəqin ki, partiya daxillərində müzakirə ediblər. Düşünürlər ki, bu toplantıya qatılmaq bizim üçün sərfəli deyil. Konkret hansı şərtlər onlar razı salmaya bilərdi? Valla orada dərin masa idi. Dərin masa bir müzakirə dərin masası idi. Orada insanlar Azərbaycanda olan mövcud siyasi sistemdə olan problemləri və bundan çıxış yollarını axtarmaqdan ötəri müzakirəyə gəlmişdilər. Müzakirə olundu, belə qənaətə gəldi ki, müxalifət birləşməlidir və bütün problemlərin köklü həlli müxalifətin birləşməyindən keçir. Və belə qərar alındı ki, 5-i yanvar yenidən toplaşsınlar partiya sədrləri qapalı olaraq və hansı formatda birləşməyi müzakirə etsinlər. Və yanvar ayında bir birlik ortalığa çıxarsınlar. Xalqın bugünkü bu despotizmdən və məmur özbaşınalığından mövcud 25 illik, 26 illik oğru bir hakimiyyətdən xilas etsinlər. Və belə düşünənlər də ora gəldilər. İndi Müsavat Partiyasının, misal üçün, müxalifətdə qalmaq, hakimiyyətə gəlmək məqsədi yoxdursa, müxalifətdə qalmaq məqsədi varsa, bu onların şəxsi işləridir. Bizim orada gəndəşən insanların hədəfi Azərbaycanda iqtidar olub bu xalqın problemlərindən şərik çıxmaqdır. Xalq şübhəsinin planında alan fəqət olmaq varsa, bu da onların şəxsi işidir. Yəni, iqtidar olmaq istəmirlərsə, özləri bilərlər. Oraya gəndəşmiş insanlar Azərbaycanda olan mövcud Əliyev hakimiyyətini tarixin arxivinə göndərməkdən ötəri toplaşmış qüvvələrdir. Və bir daha deyirəm, həmin o partiyaların bugün üzvü olmaqlarının sizin də bu terminizdə vardır, əsas müxalifət partiyaları olmalarının iki başlıca səbəbi var. Birincisi, Xalq Şübhəsi və Müsavat hakimiyyətdə olublar. Cəmiyyət və sizlər də, misal üçün, onların hakimiyyətdə olunan partiya olaraq Azərbaycana tanımırsınız. Azərbaycanda olan böyük insan, belə deyəndə, əksəriyyət, vətəndaşların əksəriyyətdən o insanları, yəni, bir il iqtidarda olduqları dönəmdən yadda saxlayıblar. Və digər tərəfdən də ikinci səbəbi onların əlində maddi imkanların geniş olması. Yəni, ən azından Facebook üzərindən ödənişli reklam verə bilirlər, ən azından əllərində bir Turan TV kimi daşıq, Müsavat Partiyası Xalq Şübhəsinin bir TV-si var, hansı ki, Qəhmət bəy özü 2016-cı ildə Qaynar Qazana müsahibəsində bildirmiş ki, o televiziyanın 2016-cı ildə qədər ki, fəaliyyətində 500 min avro pul xərcənilibdir. Yəni, bizdə 500 min avro yoxdur, biz cəmiyyəti özümüzə kifayət qədər tanıda bilmirik. Dostların, sizlərin və digər jurnalistlərin sayəsində ayda bir dəfə, ya iki ayda bir dəfə bir açıqlamalar veririk. Cəmiyyət ona görə onları daha çox tanıyır, bizi daha az tanıyır. Amma əminəm ki, bu birlik, Azərbaycan xalqının birliyi olacaqdır. Orada olanları, misal üçün, elə partiyalar var ki, onların üzvləri məni tanımır. Mən də onların üzvlərini tanımıram, misal üçün. Amma nəticədə elə tərəflərin birləşməsi Azərbaycanda sözün həqiqi mənasında bir xalq hərəkatının yaranmasına səbəb olacaq. Zirvə toplantısında olan liderlər, belə deyək, partiya sədrləri eyni zamanda Qarabağ Komitəsində də onlar təmsil olunurdu. Yəni, düşünmək olarmı ki, Qarabağ Komitəsinin işini pis dəyərləndirib, belə deyək, bu dediyimiz kimi AXCP, Müsavat yerinə sizə qatılmadı. Yəni, ilk, belə deyək, uğursuz həmləyə görə. Yox, mən razı deyiləm. Birincisi, Qarabağ Komitəsində müxalifətin zirvə toplantısına qatılmış 22 siyasi partiyadan cəmi 7-si iştirak edir. 15... Əsas söz sahibləri də oradadır, məsələ oldu. Misal üçün, Sərdar Cəlaloğlu son bir 10 gündür Qarabağ Komitəsinə qoşdu. Misal üçün, Əliyev Qarabağ Komitəsinin üzvü deyil. Amma müxalifətin zirvə toplantısına qatılıb. İxtiyar Şirin Qarabağ Komitəsinin üzvü deyil. Amma... İqbal Ağazadə... İqbal Ağazadə Qarabağ Komitəsinin üzvüdür. Yəni, belə deyək də, İslam Partiyası Qarabağ Komitəsinin üzvü deyil, Liberal Partiyası Qarabağ Komitəsinin üzvü deyil, Azərbaycan Milli İstiqlal Partiyası Qarabağ Komitəsinin üzvü deyil, Ədalət Partiyası Qarabağ Komitəsinin üzvü deyil. Yəni, üzvü olmayan insanlar da gəldi. Qarabağ Komitəsi qeyri-siyasi platformadır.
sırf milli platformadır. Qarabağın azadlığı üçün orada tutar ki, heç bir siyasi məqsəd güdülə bilməz. Heç bir siyasi parti orada öz partiya maraqları üçün iqtidarla apardığı savaşdan istifadə alət eləyə bilməz. Amma məhz indi yaranan bu hərəkat sırf siyasi hərəkatdır. Azərbaycanda siyasi hakimiyyətlə mübarizə aparmaqdan ötəri yaranan hərəkatdır. Və sualınızın bir epizoduna da xüsusi toxunum ki, həmin o müxabirənin zirə toplantısında qatılmayan siyasi qüvvələr ola bilər ki, Qarabağ komitəsindəki fəaliyyətdən razı deyillər və s. Ona görə də bura qoşulmayıblar, qatılmayıblar. Mən o arqumentlə razı idim. Təxminən bir 15 gün bundan qabaq Azərbaycan Xalq Cəbhəsi Partiyasının rəyasət heyətinin üzvlərindən biri. Məhəmməd Məcidlidir, adını səhv deyə bilərəm, adı yanda qalmayıb. Xalq Cəbhəsinin nümayəndəsi üçün gəldi Qarabağ komitəsinə üzv oldu. Yəni, Müsavat Partiyasından da əvvəllər Razim Əmir Aslanov iştirak edirdi. Yəni, sadəcə müəyyən şəxslər müharibənin zirvə toplanmasına, müəyyən şəxslər deyəndə mən Atış Əhmətlə qorxmam, söhbət Xalq Cəbhəsi və Müsavatdan gedir. Realçıların bu məlum müxalifətin zirvə toplantısına və yaranmaqda olan hərəkata qarşı antikampaniyasına şahid olmamışam realçıların. Amma Müsavat Partiyasında, xüsus olaraq Xalq Cəbhəsi Partiyasında olan bəzi dostlar... Söhbət liderlərdən də gedir, yoxsa üzvlərdən? Üzvlər liderin mövqeyini ifadə edir. Elə bir şəxsən gələcək Azərbaycan Partiyasında olan nizam-intizam imkan verməz ki, partiya sədri bir mövqeyə sahib olsun, partiyanın rəhbərliyi bir mövqeyə sahib olsun, üzvləri isə başqa bir mövqeyə sahib olsun. Son sualımız, Qarabağ komitəsi təmsil olunan bir neçə üzv o vaxt bir iddia irəli sürülmüşdü ki, hakimiyyətlə sözləşməyə gedib. Hətta parlament seçimlərində yer alacağı deyə. Bəs necə düşünürsünüz? Zirvə toplantısında da bu halla qarşı-qarşı gələ bilərsiniz ki, yəni bu iddialar yenidən səslənsin? Bu hərəkat. Məyər 1988-ci ildə başlanan xalq hərəkatının içində SSR-in agentləri yox idi, ya KQB-nin agentləri yox idi, ya Mütəllibovla, Vəzirovla alver etməkdən ötəri sino gedənlər belə yox idi, var idi. Zaman və hərəkatın gedişatı bütün suları durulacaqdır. Və xalqın azadlığına mübarizə aparan insanların yanında olacaqdır. Mənim buna zərə qədər şübhəm yoxdur. O kimlərsə narahat edirsə ki, kimlərsə görsənir ki, parlament düşmək uğrunda mübarizə aparır, onları narahat edə bilər hərəkatın yaranması ki, bizə çatası mandatlara bu hərəkatdan kimlərsə sahib çıxa bilər. Yəni, boşdan narahat olmasınlar. Hərəkatın məqsədi parlament seçkilərində iştirak etməkdən ötəri deyil. Hətta bunu müxalifətin zirvə toplantısında da təşkilatçılardan İskəndər Əmidov açıq ifadə edir ki, yaranan hərəkat parlament seçkilərində iştirak üçün yaranmır. Yaranan hərəkat Azərbaycanda iqtidar savaşı aparmaqdan ötəri yaranır və iqtidara gəlmək üçün mübarizə aparacaqdır. Və bu platformada yaranmaqda olan hərəkət ətrafında formalaşan partiyaların parlament seçkiləri ilə bağlı vahid mövqeyi olacaqdır. Əgərlərin bizlə ölkədə demokratik seçki mühitinin yaradılmasını təmin edə bilməsək, seçki məcəlləsini dəyişə bilməsək, təbii ki, bizim hərəkatda və bizim də orada təmsil olduğumuz hərəkatda heç bir seçki getməyəcəkdir. Bizim hədəfimiz, təşkil edirəm, ölkədə mümkün demokratik mühitin yaranması uğrunda mübarizə aparmaqdır. Azərbaycandakı mövcud hakimiyyəti reformalara məcbur etməkdir və bu reformaların sonunda da mövcud hakimiyyətə son verməkdir. Yəni, bu qədər sadə. Yəni, bizim hədəfimiz parlamentdə bu günə qədər, 95-ci ildən üzüm günümüzə qədər, bu 5, 3, 7, 6 belə ifadəmi biraz çoxut dildə ifadə edəcəm. Müxalifət obrazına girmiş insanlara iqtidar sümü yatıb bu günə qədər. Onlar da həmin o sümüyü 5 il gəmirməklə məşğul olurlar. Bizim məqsədimiz iqtidardan sümük koparmaq deyil. Bizim məqsədimiz iqtidarı xalqa alıb qaytarmaqdır. Yəni, burada heç bir o sümük davası aparanlar buna narahatdır. Bizim də elə bir kompleksimiz yoxdur. Qoy onlar narahat olsunlar. Onlar parlamentə düşməyə, biz də hakimiyyəti dəyişməyə doğru gedək. Görək kim daha tez çatacaqdır. Çox sağ olun. Siz sağ olun.